Ey vətən oğlu düşün, bil ki sənindir bu vətən. Sabahın həm bugünün, həm dünənindir bu vətən. Sənin öz dövlətin, öz millətin, öz cəddin var. Vətən uğrunda ölənlər ölümündən doğular. Biz vətən məcnunu, el aşığı, sülh əsgəriyik. Biz vətən naminə ölsək, dirilərdən diriyik. Mənim öz ulduzumu bağrına basmış hilalım. Dedi öndər yönü bayraqdakı üç rəngdən alın. Sən bu gül bayrağın altında məramınca yaşa. Qoyma düşmən nəfəsindən ona çirkat bulaşa. Sənin öz bayrağının kölgəsi cənnətdir sənə. Günəş hər gün doğurancaq içimizdən vətənə. Bizim iqbalımızı yazdı qılıncın kəsəri. Bizi biz etdi dədəm qorxu doğuz namələri. Ey Azərbaycanımız, türkün oğuzlar vətəni. Ər oğullar, ər igidlər, kişi qızlar vətəni. Sənin haqqındır azadlıq, sənin eşqindir iman. Tapınar haqqa və insanlığa haqqdan doğular. Bəşərin dərdini öz dərdi bilib millətimiz, bizim öz niyyətimizdən doğulur niyyətimiz. Bugün iftixar və qürur hissini sənə borcluyuq. Azərbaycan igidi.